Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Romanlı qəsəbəsində şəxsi tikili 2 mərtəbəli həyət evimizi təqdim edəcəm inşallah. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evimiz yerləşir Ramana Safxoz qəsəbəsində. Hər bir tərəfi yaşayış olan yerdədir. Ümumilikdə 2 sot yarım torpaq sahəsindədir. Yerdən də 4-5 daş kürsüsü var. Evin heç bir zabora bitişiyi yoxdur. Hər bir tərəfindən zaborundan məsafəsi saxlanılaraq tikilib. Evin alt hissəsi beton, mərtəbə arası yenə betondur. Evin üstü isə kəmərdən ibarətdir. Hər bir tərəfindən də kamera sistemi ilə təchiz olunmuş evdir. Tam hazır gir yaşadı. 2 mərtəbə, 5 otaqdan ibarətdir. Evin həyətinə maşın çox rahatlıqla daxil ola bilər. Həyətimiz ağlay daşlarından döşənilib. İndi isə keçək evin içərisi ilə də sizi tanış edim. Evimizin ümumi sahəsi 200 kvadrat metrdir. Sənədi icranın sərəncamıdır. Həyətdə gördüyünüz o qapı evin kombi otağıdır. Buradan daxil oluruq evimizin birinci mərtəbəsinə. Birinci mərtəbəmizə daxil olan kimi sağda gəlir evin sanitar qovşağı. Evdə istilik sistemi kombidir. Az öncə də qeyd elədiyim kimi alt hissəsi beton, mərtəbə arası yenə də betonu var. Evin üst hissəsi isə kəmərdir. Hər bir divara da, otaqlara daxil olanda pəncərənin önünə də baxa bilərsiniz. Hər bir divara qoşa daşdır. Pəncərələrinin reşotkasına qədər hamısı var. Evimizin qiyməti 85 min manat deyilir. İnşallah ki, real alıcılarımız olarsa, qiymətində endirim olunacaq evin sahibi tərəfindən. Birinci mərtəbəmizdə yerləşir bir mətbəx, bir sanitar qovşaq, 2 yataq otağı. Hər mərtəbənin ayrıca özünün sanitar qovşağı var. İkinci mərtəbədə sanitar qovşaq balkonda yerləşir. Hər birini sizə sona qədər təqdim eləyəcəm. İkinci mərtəbəmizdə isə 2 yataq otağıdır və bir geniş qonaq otağı var. Bir də buradan göstərim sizə. Mərtəbə arası betonu da görürsünüz qalınlığını. Hər bir otağımızın da geniş pəncərələri var. Ev çox gözəl, işıqlı, havalı, hündür yerdə yerləşir. Ramana safxozdur. Bu da ikinci mərtəbəmizin yataq otaqları. Otaqların da hər biri geniş otaqlardır. Qiymət 85 min manat. Əlavə də nə sualınız olsa, buyurun, zəng edərək məlumat alın. Bu da ikinci mərtəbəmiz. Balkon hissəsi. Bu da evin sanitar qovşağı. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.